Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın ölkənin Hakim Ədalət və İnkişaf Partiyasının qrup iclasında çıxışı zamanı maraqlı an yaşanıb. Xəbər Studiya Türkiyə mediasına istinadən xəbər verir ki, Erdoğan çıxış edərkən onun çiyninə arı qonub. Arını görən Türkiyə liderinin mühafizəçisi hadisəyə müdaxilə edib və əli ilə onu yerə salıb. O, bununla arının Erdoğana zərər vurmasının qarşısını alıb. Sözü gedən anın görüntüləri sosial şəbəkələrdə maraqla qarşılanıb.